Salyanda 61 yaşlı kişi Kür çayına düşüb. Hadisə Kürün Salyan şəhəri ərazisindən keçən hissəsində Salyan Babazanın yaşayış massifini birləşdirən çayın üzərində tikilmiş körpünün yaxınlığında baş verib. Qışqırdım yolda keçən bir deyəsək olsun ən vaidi, xəbər verdim. O da zəng elədi, kiməsə gəldilər, çıxartdılar da oradan. Elə bu zaman Kürün yaxınlığında yaşayan qayıqçı Akif Şahbazov Əli kişinin köməyinə çatır. Əli kişi qayıqçı tərəfindən xilas edilir. Evdə idim, uşaq səs saldı ki, kimsə suda boğulur. Mən də gəldim lötkənə, kömək elədim, çıxartdım. Əli Əlizadə çayın Şirvan tayında sahilə çıxarıldıqdan sonra paltarlarını geyinib, çayda boğulmaq təhlükəsi ilə qarşılaşmasına baxmayaraq vəziyyəti normal olduğu üçün yaşadığı ünvana yola salınıb. Arif Balakişiyev, Ümid TV, Salyan.